Klişi Subuada market, söhbət, alışveriş günüdür. Sakinlerin ekseriyyeti Şimali Afrika ve Böyük Səhraltı ülkelerden gelen insanlardır. Onlar bu ülkeye daha yaxşı imkanları elde etmek için üst tutub. Lakin bu imkanlar herkese nasip olmayıb. 2005-ci ildə bura iki gəncin öldürülməsindən sonra zorakılıqlara səhnə olub. İşsizlikdən əziyyət çəkənlərin qiyamı tədricən ölkə boyu yayılmağa başlayıb. Klişi Subua bugün fərqli görünür. Belə ki, dövlət bu rayonun infrastrukturuna böyük məbləğdə yatırım edib. Əlcəzairli Yaya Cel kimi sakinlər dəyişikləri alqışlayır. İki güllə də daxil edilməklə köhnə binalar sökülür. Onlar daha kiçik binalarla əvəz edilir. Bir çox şey dəyişib. Lakin dəyişməyən şeylər də var. 18 yaşlı Mehdi Həsən elektrik ustası olmağı planlaşdırır. İş tapmaq çox çətindir, xüsusilə də bu bölgədə olduğun üçün. Bizi hələ də 2005-ci il qiyamı ilə əlaqələndirirlər. Hələ də bizə cinayətkar və narkoman kimi baxırlar. Klişi sakinlərinin demək olar ki, yarısını 25 yaşından aşağı gənclər təşkil edir. Onların üçdə bir hissəsi işsizdir. Tramvay yolları təmir edildiyi üçün gənclər avtomobillərlə hərəkət edir. Pierre Mugi yerli gəncləri işlə təmin edən agentliyə rəhbərlik edir. Bizim nəqliyyat problemimiz var. Buna görə də bizneslərin sayı çox deyil. Ötən yanvar ayında Parisdəki terror aksiyaları biganəlik göstərilən bu rayonu diqqət mərkəzinə çəkib. Hər üç İslamçı hücumçunun məhz bu bölgədən olduğu deyilir. Aktivist Mehdi Biqadirinin dediyinə görə, klişi terrorist yetirməkdə Fransanın digər bölgələrindən heç nə ilə fərqlənmir. Vətəndaş cəmiyyətinin həm təsisçisi deyir ki, ölkə gənclərin taleyindən narahat olmaqla düz iş görür. Məsələ belə bir vəziyyətə necə düşüldüyündədir. Vəhşilik törədən gənclər İraq, Əlcəzair və ya Mərakeşdən gəlməyib. Onlar Fransanın məhsuludur. Even pas d'Algérie, even pas du Maroc, ce sont des produits français. On est le 17. Şəhərdə 10 il əvvəl öldürülən Ziyad Benna və Buna Traoré'nin matəmi hələ də saxlanılır. İki polis işçisinin məhkəməsi hələ də davam edir. Bu ay məhkəmənin hökm çıxaracağı gözlənilir. İnsanları isə yaralarını sarıyıb həyata davam etmək gözləyir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.